İsmayıllıda meşədə narkotik becərənlər dırnaqarası iş başında yaxalanıb. Məlumata görə rayonun Göytəpə kənd ərazisindəki meşə massivində çətənək yollarının becərilməsi barədə polisə əməliyyat məlumatı daxil olub. Həyata keçirilən tədbirlər nəticəsində həmin yerdə narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olan Namiz Mirzəliyev və Tarlan Mamedov saxlanılıb. Əraziyə baxış zamanı oradan 41 ədəd çətənək yol aşkar edilərək götürülüb. Araşdırma zamanı saxlanılan şəxslərin narkotik tərkibli bitkiləri həm şəxsi istifadələri, həm də satmaq məqsədi ilə becərdikləri məlum olub. Faktla bağlı araşdırmalar davam edir.